Yeşilçam dövrünün məşhur aktyorlarından olan İlyas Salman 3 il əvvəl Bir Gün qəzetinə verdiyi müsahibədə istifadə elədiyi ifadələrə görə prezidentə təhqir ittihamı ilə mühakimə olunub. Məhkəmə iclasında İlyas Salmanın vəkili ilə yanaşı prezidentin vəkili də iştirak eləyib. Salmanın vəkili Selen Sınmaz cəzanı yüngülləşdirməsini tələb eləyərək müvəkkilim xalqın tanıdığı məşhur bir sənətçidir. Onun məqsədi təhqir deyil, ifadə azadlığı çərçivəsində fikirlərini ifadə etməkdir deyə bildirib. Qeyd eləyək ki, məhkəmə əvvəlcə aktyora 1 il 2 ay həbs cəzası verib. Bu cəza Salmanın lehinə azaldılaraq 11 ay 20 gün həbsə indirilib. Daha sonra isə 7000 türk lirəsi miqdarında inzibati pul cəzası ilə əvəz edilib. Qeyd eləyək ki, 1 avqust 2022-ci ildə Bir Gün qəzetinə verdiyi müsahibəsində İlyas Salman "Mən Tayyip Ərdoğanı prezidentliyə layiq görmürəm. Çünki çox ucuz adamdır. Bu səbəbdən də məhkəməyə gedəcəyimi bilirəm" deyə müsahibəsində bildirmişdi.